Mae'n tol o'n e. Mae'n snarl o'r bod. Kal ola. Gel buraya bak. Yer altı. Ha. Ha ne? Ha? Ana, nə bildin sən? Bara, hələ bildim, min odur. Hələ bildim, yağış yiyib. Şeylər tank minasında. Şeylər. Şeylər barıb. Qaç baxaq, gündə də o. Hı? Barıb, dədə 100 var. Cırda? Hı? Cırda? Cırda, bilmiyorum, bak, cırda mı bak? Burada burcu. Ben bilmiyorum ama içinde ne var burcu.